Rusiya Gürcüstanın işğal altında olan ərazilərindəki ordusunu Ukraynaya göndərir. Bu barədə CNN telekanalı məlumat yayıb. Məlumatda qeyd olunub ki, bununla bağlı dəqiq sübutlar var və artıq Gürcüstandan Ukraynaya qoşun yola düşüb. Qeyd edək ki, Rusiya 2008-ci ildə Gürcüstanın ərazi bütövlüyünə müdaxiləsindən sonra Abxaziya və Cənubi Ossetiya regionunda qoşun saxlayır. Xatırladaq ki, bundan əvvəl Rusiya Ermənistanın Gümrü şəhərindəki 102 saylı hərbi bazasında olan hərbi birləşmələri də Ukraynaya cəlb etdiyi barədə məlumatlar yayılmışdı.